Sosial şəbəkələrdə Nizami metro stansiyasının yaxınlığında post patrol xidmətinin əməkdaşları tərəfindən qazi olduğu deyilən Elvin Bədəlovun döyülməsi iddiası yayılıb. Bildirilir ki, yol kənarında oturmuş Elvin Bədəlov post patrol xidmətinin əməkdaşları tərəfindən döyülüb və halı pisləşdiyi üçün ona təcili yardım çağırılıb. O da qeyd olunur ki, Bədəlov həyat yoldaşı bölmədə 3 saat saxlanılıb və onlara təzyiq göstərilərək bir-birlərindən şikayətçi olmaları haqda izahat alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov açıqlamasında iddiaların həqiqəti əks etdirmədiyini bildirib. Ərazidə olan vətəndaşlar post patrol xidmətinin əməkdaşlarına müraciət edərək bir qadın və kişinin mübahisə etdiyini bildiriblər. Polis əməkdaşları mübahisə edən həmin şəxsləri ərazi üzrə 27-ci polis bölməsinə gətirmək istəyərkən Elvin Bədəlov adlı şəxs müqavimət göstərərək getmək istəməyib və özünü yerə yıxıb. Bu zaman 2-ci post patrol xidməti avtomobili əraziyə çağırılıb. Onlar bölməyə gətirildikdən sonra məlum olub ki, onlar bir ay öncə ailə həyatı qurublar və mübahisə etmələrinin səbəbi qadının həyat yoldaşından icazəsiz mağazaya getməsidir. Hər iki şəxs polis bölməsində barışdıqdan sonra izahat yazaraq şikayətçi olmadıqlarını bildiriblər və sərbəst buraxılıblar.